Əməkdar artist Mətanət İskəndərlinin başına iş gəlib, müğənni klip çəkilişi üçün Astaraya yollanıb. Çəkiliş zamanı müğənni qayıqdan istifadə edib. Qayıqda olan zaman Mətanət İskəndərli müvazinətini itirib və suya yıxılma təhlükəsi ilə üz-üzə qalıb. O bildirib ki, ilk dəfədir qayıq idarə edir. Ekran işinin rejissoru Nail Naiboğludur. Meyxanaçı Ağa Mirzə Məmmədov 7 tamam verilişində qonaq olub. Meyxanaçı bütün platformalardan meyxanalarının silinməsini istədiyini bildirib. Meyxana olmasa ondan uzaqlaşsam 6 ay yaşamaram. Bu Allahın mənə verdiyi nemətdir. Bəzən deyirlər ki, yaşın keçib, qoşulma. Ümumiyyətlə, çox şeylərdən küsürəm, biruzə vermirəm. Elə sakitlik istəyirəm ki, arzumdur ki, YouTube-dan bütün meyxanalarımı silsinlər. Bir şey paylaşırsam, 1000 şey yazırlar. Maşınımın qarşısında şəkil paylaşıram, altından yazırlar ki, özünü reklam edir. İncimekdən keçib, çox şeydən küsmüşəm.